9 avqust 2015-ci ildə sosial şəbəkədə yazdığı statusa görə futbolçu Cavid Hüseynovun qohumları tərəfindən döyülən və aldığı xəsarətlərdən xəstəxanada keçinən jurnalist Rasim Əliyevin il mərasimi keçirildi. Mərasimdə bir çox media nümayəndələri, siyasətçilər, ziyalılar və mərhumun yaxınları iştirak edib. Bugün oğlum Rasim Əliyevin ölümündən bir il keçir. Bu bir ili bizim üçün həqiqətən çox ağır olub, çox ağır olub, ağrılı acılı olub. Yəni, baxmayaraq ki, bir il keçib ölümündən, hələ də biz onun həyatdan getdiyini ağlımıza gətirə bilmirik. Hələ də biz onunla barışa bilmirik. Biz Elmar Hüseynov kimi, Rafiq Tağı kimi, fotoqraf Alim bəy kimi bu azadlıq uğrunda, söz azadlıq uğrunda həyatlarını itirən jurnalist dostlarımızı heç zaman unutmayacağıq. Və bugün də onun qətlinin bir illiyində Rasimin atası ilə, valideynləri ilə, ailəsi ilə bir yerdə olmaq, onların dərdinə şərik olmaq, Rasimin jurnalist dostları ilə, vətəndaş cəmiyyətinin dostları ilə bir yerdə olmağı biz özümüzə borc bilirik. Bizim bu tədbirlərdə iştirakımız cəmiyyətə bir mesajdır ki, haqq ədalət uğrunda mübarizə davam eləyəcək. Bu mübarizədə fədakarlıq göstərən hər bir adamın qiymətini bilirik və biləcəyik. Tanrı Rasimin ruhunu şad eləsin və onun uğrunda fəaliyyət göstərdiyi azadlıq idealları inşallah Azərbaycanda gerçəkləşsin. Mən Rasim Əliyevi yaxşı tanıyırdım. O həm də çox səmimi bir insan idi. Yəni bir həm insan olaraq, həm jurnalist olaraq o belə bir sərt, belə bir kəskin, deyək ki, hətta adi kobud ifadələrdən istifadə etməyən bir jurnalist idi. Yəni, belə bir jurnalistin adi tənqidi yazısına görə qətlə yetirilməsi Azərbaycan cəmiyyətində olan ümumi əhval-ruhiyyənin, ümumi abhavanın nəticəsidir. O kamerası, deməli, çiynində jurnalist tanınma paltarı əynində peşəkarcasına öz fəaliyyətin yerinə yetirirdi. Öz işinə, öz peşəsinə çox hörmətlə yanaşan adam idi. Çox sakit, dəfələrlə biz Ratiyə gedəndə, orada tədbirlər keçirəndə, Rasim öz tərbiyəsi ilə, öz əxlaqı ilə seçilən bir gənc idi. Və çox təəssüflər olsun ki, bu peşə adamı, söz adamı öz başınalığın qurbanı oldu. Ölkədə hökm sürən cəzasızlıq mühitinin qurbanı oldu. Daha çox yadda qalan məqamlardan birini qeyd etmək istəyirəm. Rasimlə mənim ad günüm bir gün fərqlə ardardadır. Yəni, avqustun 16-sında Rasimin ad günüdür, 17-sində mənim ad günümdür. Və biz də 2014-cü ilin avqustuna qədər, yəni mən özüm həbs olunan ilə qədər son illərin bütün ad günlərini bir yerdə keçirirdik. Həm ikimiz bir yerdə oluruq, həm digər dostlarımız, həmkarlarımız bir yerdə olurdu. Yəni, əsas o yadda qalan məqam, mənim Rasimlə bir yerdə olduğum məqam məhz bununla bağlıdır. Amma yenə də dediyim kimi, kollektivdə, istənilən kollektivdə, istənilən yaxınlıq mı, xeyir işlərdə iştirak mı, yas mərasimlərində iştirak mı, birgə layihələrin həyata keçirilməsi mi, səfərlərə getmə, bu tipli çoxlu sayda xatirələrim var və mən Rasimi həmişə yaxşı bir insan kimi, yəni müsbət xüsusiyyətləri çox olan bir insan kimi tanımışam və onun bugün bizim aramızda olmamasına çox heyfsilənirəm. Keçən ilə gəzməyə aparmışdı. Bəzim axtarırdı. Müzik